üzümü tutup hükümete deyirəm, gör burada insan yaşayar, günlə gün də yaşayırıq. İt də yaşamaz, pişik də yaşamaz, insan da yaşamaz, üzüm ayağınızın altına. Cəmaatin ayaq yolusu mənim yaşadığım yerdən yaxşıdır. Gör günlə gün də yaşayırıq. Məmunun iddiamı mənim yaşadığım evdən yaxşıdır, günlə gün də. Neçə dəfə getmişəm Bərdə bacısının yanına bir daha deməlimin. Mənə qəbul eləməyiblər. Yalandan ağzım evlər belə getir. Qaşqınam, ağzım qaşqınam. Balalarım da ikisi də xəstə, biri gözdən əlir, biri belə. Pensiya alır mı oğlun gözdən əlir? Xeyr, xeyr, heç hardan. Nə də bankomat, nə həsin demir uşağın, nə də yuxun demir. Bərdə rayonunda məskunlaşmış, Ağdamdan olan məcburi köçkün Şirinova Kəklik evsizlikdən şikayətçidir. İllərdir ki, məcburi köçkün həyatı yaşamağına baxmayaraq, hələ də evlə təmin olunmadığını deyir. Şikayətçi qeyd edir ki, bu barədə dəfələrlə Bərdə rayon icra hakimiyyətinə müraciət etsə də, heç bir nəticəsi olmayıb. Şirinova Kəklik, Ağdam Qaşqınıyan, Bərdə rayonunda yerləşmişəm. İki oğul anasıyam, bir oğlumun gözəlirdi, biri gələcəyən saldatıdır. Yaşadığım evdə, ilan sən, it, pişik dolu, bax bu gündə yaşayıram. Qaşqınam, Ağdam Qaşqınıyan. Ağdam Qaşqınıyan, bax yaşadığım yerdə budur. Uşağımın da gözünün biri əlirdi, bax bu gündə yaşayıram. Baba, bax bu saatda. Heç ardan da köməyim yoxdur. Kəkik hamısı nə yaxşı ev vermiklər? Valla madiyyələr, güvaha baxsa olacaq. Nə də? Mən bacın sağa qurban, elə sabah... Qazın da yoxdur səni. Qazım var, ey. Evə oxurda, pis gündə, bax, pis gündə. Bax, bir otaqda yaşırsınız, iki oğlundan, özün bu otaqda yaşırsan. Bəli, bəli. İşini verirsən mi, Kəklik xanım? Xeyr, xeyr, valla, heç harda. Bəs necə dolanırsan? Çətinliyinə, valla çətinliyinə, çox çətinliyinə. Elə olur, çəftə ilə qazanım qaynamır. Ac qallıq, susuz qallıq, çürəksiz qallıq, iki balamla. Balamın da gözünü bir bəyək dedim. Görmür, əlirdi. Gözdən əlirdi, bir av balamda saldat gedir, pis gündə, baba yaşadığım yer buradır, bax, ilan çək. Yer olur ki, qonşu gəlib, xəyəm məllim. Bax, buradan tökülüb, geçər, bax, bir ilan buradan tökülüb, yedi balayla, qonşu yürüb, lapaqqa ilə öldürür. Bax, bu yaşadığım yer hər tərəf ilan çək, pis gündə yaşayıram, qurban olur. Neçə dəfə hər yerə getmişəm, maa köməkdarlıq eləmir. Qaşqın komun da yanına getmişəm, Bərdəyə də, heç ara, heç ara maa köməkdarlıq eləmir. Pis gündə ya, iki evlad, anasıyam, oğul, biri xəstədir gözləm, biri də sal. Bu gündə insan yaşayar, ilan, çər, it, pişik, hamısı dolu mən yaşadığım yerə. Mən üzümü tutub hökumətə deyirəm, gör burada insan yaşayar, günlə gün də yaşayıram. İt də yaşamaz. Pişik də yaşamaz, insan da yaşamaz, üzüm ayağınızın altına. Cəmaatin ayaq yolusu mənim yaşadığım yerdən yaxşıdır. Gör, günlə gün də yaşayıram. Məmunun iddiamı mənim yaşadığım evdən yaxşıdır, günlə gün də. Neçə dəfə getmişəm Bərdə bacısının yanına bir daha deməlimin. Mənim qəbul eləməyiblər, yalandan ağzım evlər belə getir. Qaşqınam, ağzım qaşqınam. Balalarım da... İkisi də xəstə, biri gözdən əlir, biri belə. Pensiya alır mı oğlun gözdən əlir? Xeyr, xeyr, heç hardan. Nə də bankomat, nə həsin demir uşağın, nə də yuxun demir. Gözdən bir qrup əlirdi. Birinci qrup əlirdi? Bəli, bəli. Və pensiyada almırsan? Xeyr, xeyr, heç hardan gəlmir yoxdur, heç hardan.